Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu maarifləndirici təlimlərə başlayıb. Növbəti təlim Sumqayıt şəhərində reallaşdırılıb. Çıxış edən Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin Sumqayıt regional bölməsinin rəisi Şəhla Yusifzadə qeyd edib ki, Məktəbə qədər təhsil müəssisələrində keçiriləcək təlimin məqsədi qida təhlükəsizliyinin təmin edilməsi, bu sahədə qabaqlayıcı tədbirlərin gücləndirilməsi, monitorinqlər zamanı aşkar edilən çatışmazlıqların aradan qaldırılması, məktəbə qədər təhsil müəssisələrinin əməkdaşlarına qida təhlükəsizliyi sahəsində mövcud yeniliklərin aşılanması və onların bu sahədə bilik və bacarıqlarının artırılmasıdır. Təlimdə sanitar gigiyenik normalar Tullantılara nəzarət, məhsulların qəbulu və saxlanması qaydaları, baş verəcək təhlükələrdən sığortalanmaq üçün profilaktik tədbirlərin təşkili və onun nəzarət mexanizminin yaradılması Məktəbə qədər təhsil müəssisələrindəki qidaların enerji dəyərinin yaş qrupuna görə müəyyənləşdirilməsi və sair mövzular üzrə geniş məlumatlar verilib, təqdimatlar olunub. Bildirək ki, tədbirdə Sumqayıt şəhər icra hakimiyyətinin Qida təhlükəsizliyi agentliyinin nümayəndələri və məktəbə qədər təhsil müəssisələrinin rəhbərləri iştirak ediblər. Elvin Qudratov, Şəmsan Fikrətli, Elbrus İsmayilov, Dünya TV